Azərbaycanda dövlət səfərində olan Rusiya Federasiyasının prezidenti Vladimir Putinin rəsmi qarşılanma mərasimi baş tutub. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı meydanda Rusiya prezidentinin şərəfinə fəxri qaravul dəstəsi düzülüb. Prezident İlham Əliyev Rusiya prezidenti Vladimir Putini qarşıladı. Fəxri qaravul dəstəsinin rəisi Rusiya prezidentinə raport verdi. Cənab Rusiya Federasiyasının prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə fəxri qaravul düzülüb. Qaravul rəisi polkovnik leytenant Quliyev. Rusiya Federasiyasının və Azərbaycan Respublikasının dövlət himnləri səsləndirildi. Fəxri qaravul dəstəsi dövlət başçılarının qarşısından keçdi.